qədimliyi qoruyaq, yəni sakit meyxananı. Öz klassik yerində qalsa mənə bilirəm ki, daha gözəl olur da. Biz belə başa düşdük ki, Səmədin axtardığı meyxana məndə var, mən axtardığım meyxana onda var. Qədim Bakını, qədim adət-ənənələri, biz burdan ancaq bunları təbliğ edirsə, bizə nəyə görə pisrək olsun ki? Bakı, Bakı kəndləri, ümumiyyətlə Azərbaycanımızı vəsf edirik. Sadəcə olaraq biz böyüdüyümüz, göz açdığımız məhələləri istəyirdik yaddaşda saxlayaq. Xalqın gözü tərəzidir və bu 100% belədir. Yəni, onlar pisi yaxşıdan çox aydın şəkildə seçə bilirlər. Hansısa bir çox müasir görünən, saçı rəngli, bir bandanalı bir gənc gəlib meyxana deyə bilər. Mən heç vaxt qarşıma çıxmır. Çıxsa da, şəxsən ya özüm uzaqlaşaram orada. Yəni ki, sabah mən inanmıram ki, açansa belə bir saçı rəngli dursun gəlsin meyxana. Mən standartlığa qarşıyam. O vaxt cinslə meyxana demirdilər ki, məsələn. Kimsə cinslə çıxıb görmüşdünüz toyda. Keçmişdə o şeyi görməmişiksə, gələcək nəslə də rəva bilməliyik. Mən bir növ belə deyim də, yəni o dəbi özümdə görmürəm. Bakı meyxanasının o keyfiyyəti tamam başqadırlar. Kənd yerində bir görsünmüşsünüz ki, hərdən gələn bir meyxana deyən qalıslıqla gəlirdi. Biraz söz atırdılar, sataşırdılar yəni. Gənd çıxsa, onunla meyxana deyərsən. Niyə demirəm? Ya saçı rəngli belə. Standart dəbə qarşıyam. Yenilik eləmək lazım. Gecəniz xeyir millət. Sizinlə mən Fidan və siz yeni yeraltıya baxırsınız. Azərbaycanımızın hər bölgəsi gözəldir, amma bugün mövzumuz Bakıdır. Sizə Bakının musiqisindən, sənətindən və tərzindən danışacağam. Qonaqlarımın isə bu mövzuda ürəyi çox doludur. Ona görə vaxt itirmədən onları sizə təqdim etməyə keçid alıram. Bülbülə kəndindən Səməd Əziz. Xoş gördük. Elşad Kubinka. Xoş gördük. Tərlan Maştağalı. Xoş gördük. Və Bayram Biləcəli. Və təbii ki, həmişə müşahidinlə yanımızda olan Emin Beyləqanlı da bugün sintezatordadır. Xoş gördük hər birinizi bir daha. Bilirik ki, Bakının həmişə özünə məxsus bir modası olub, bir dəbi olub, geyim dəbi olub, musiqi dəbi olub. Sizin musiqiniz və dəbiniz öz yeniliyini qoruya bilir bu dövrdə? Birinci salamlayıram hamını. Biz istəyirik ki, həm qədimliyi qoruyaq, yəni sakit meyxananı, bu millətin bu günləri bəzilərinin eşidə bilən və eşidə bilməyən adamlar var da. Biz istəyirik ki, bunu təqdim eləyək millətə. Ümumiyyətlə, hər bir şey öz klassik yerində qalsa, mənə bilirəm ki, daha gözəl olur da. Düzdür, indi yeniliklər də var, yəni bugün müasir zamanıdır, sintezator var, əvvəl belə şeylər olmayıb, məsəl üçün, nağara ilə deyilib meyxana. Yenə görürsən ki, hansısa toyda bir köhnə qədim abı-hava yarananda, məsəl üçün, nağara ilə deyəndə görürsən ki, Ələ bilə insanı o nostalji hissər deyirlər, ora qaytarır insanı. Ümumiyyətlə, nə ki var, öz çərçivəsində qalsa daha gözəldir məncə. İdeyə kimdən gəldi, necə oldu bu təşəbbüs? Biz Səmədlə varlısa bir 20 ilə yaxındır tanışırıq. Biz belə başa düşdük ki, Səmədin axtardığı meyxana məndə var, mən axtardığım meyxana onda var. Bizim də axtardığımız meyxana Köynə Bakı meyxanasıdır. Yəni, ən çox Bakıdan vəsf olunsun da, haradasa bunu fikirləşdik. Ondan sonra qərara gəldik, Bakı kəndləri, ümumiyyətlə Azərbaycanımızı vəsf edirik. Sadəcə olaraq biz böyüdüyümüz, göz açdığımız məhələləri istəyirdik yaddaşda saxlayaq, meyxana ilə, mahlı ilə. Qərara gəldik, bir konsert edəyik, Bakı konserti. Şükür Allah baş tutdu, bizə çox adamlar dəstək oldu. Vətənlər qarşı mənimdir Ana torpaq, yurdum vətənimdür. Auditoriya necə reaksiyonu? Auditoriya əla. Yəni, biz gözlədiyimizdən artıq idi. Demək olar ki, o anşlaq əmələ gəldi bizim üçün. Biz o qədər adam gözləmirdik. İkinci konsertdə də biz öz qrupumuzda Tərlan Məştağalını görmək istədik. O da sağ olsun, dəvətimizi qəbul elədi. Bir dostumuz da var, Teyman Biləcəri. Hal-hazırda qürbətdədir inşallah gəlsə, pandemiyadan sonra baş tutsa, ikinci konsertimiz həyata keçsəcək inşallah. Nihayət, pandemiyadır. Konsertdən kənarda insanlardan hansısa bir reaksiyalar alırsınız ki, bu gözəl təşəbbüsdür, yaxşı elədiniz bunu? Müsbət rəy çox alırıq. Biz burada ancaq mədəniyyəti təbliğ edirik. Yəni, belə deyim də, qədim Bakını, qədim adət-ənənələri, biz burada ancaq bunları təbliğ ediriksə, bizə nəyə görə pisrək olsun ki? İnsanlar meyxananı tənqid edirlər. Belə insanlara buradan nə demək istəyərdiniz? Mən özüm ağlı təhsilli insanım. Və bu günləri bu sənətdə də varamsa və bu sənət də mənim əlimdən gəlirsə və mən sözlə təqdim edə bilirəmsə, istədiyimi üzə çıxara bilirəmsə, mədəni formada, gözəl formada insanların
bəyənəcəyi bir formada təqdim edə bilirəmsə, valla burada pis nə var ki? Başa düşə bilmirəm, bu müəyyən hansısa zərərli vərdişləri, niyə hansısa mədəniyyətə yamamaq lazımdır? Yəni bunun mədəniyyətlə bir əlaqəsi, musiqi ilə bir əlaqəsi yoxdur. Fidan xan, pis vərdiş hər yerdə var, hər sahədə var. Hər sahədə var, yəni o, o adamın özündən asılıdır. Biz şükür Allah'a, məsəl üçün, bizi tanıyanlar da tanıyır, bilirlərdi ki, biz bu günləri, məsəl üçün, bütün pis vərdişlərdən uzaqdır. Xalqın gözü tərəzidir və bu 100% belədir. Yəni, onlar pisi yaxşıdan çox aydın şəkildə seçə bilirlər. Allah xalqımıza can sağlığı versin. Mən istəyərdim bir meyxanaya keçid eləyək. Bir deyək, sonra qayıdaq söhbətimizə davam eləyək. Emin. Sən eti göstərməkə çalışırsız, bir-birinə reyniyib qarışırsız. Siz Bakıdan ürəklə danışırsız, amma çıxmamışsız şəhərdən uyana. Gərək çıxardım sizi hərdən uyana. Gərək çıxardım sizi hərdən uyana. Siz ələ çıxmamışsız şəhərdən uyana. Gərək çıxardım sizi hərdən uyana. Gərək çıxardım sizi hərdən uyana. Yenə də qızışmışsız odun peçi kimi, çox ortada atdan milyon keçi kimi. Bunları tanıyıram mən əlimin içi kimi. Bunları keçməyib biləcərdən oyana. Biri də keçməyib biləcərdən oyana. Sözlərlə çıxmamışsız şəhərdən oyana. Gərək çıxardım sizi hərdən oyana. Ay tapım çıxardım bala fərli sözlər. Şairə məxsusdur kəsərli sözlər. Sizdə də az yoxdur dəyərli sözlər. Məndəsə ən pikdir dəyərdən oyana. Məndəsə ən pikdir dəyərdən oyana. Söz ələ çıxmamışsız şəhərdən oyana. Gərək çıxardım sizi hərdən oyana. Bizim sənət budur söz al satqınan. Var hünərün zirvələrə çatqınan. Bunlar elə insandı Xəzərə atqınan. Üzəri gedər çıxar Xəzərdən uyana. Üzəri gedər çıxar Xəzərdən uyana. Söz ələ çıxmamışsız şəhərdən uyana. Gərək çıxardım sözü hərdən uyana. Ölkəmizin görünə boyda Xəzər var. Həci Elşad söz dərvin dəyəri var. Hər şeyin öz ölçüsü var, qədəri var. Çalış ginən keçmə qədərdən uyana. Çalış ginən keçmə qədərdən uyana. Söz ələ çıxmamışsız şəhərdən uyana. Gərək çıxardım sözü hərdən uyana. Gərək çıxardım sözü hərdən uyana. Sən çıxarlar arada hünər göstərir. Lazım olan adama mesaj göndərir. İnsana ruzini hak tezden verir. Allah bize ruzini tezden verir. Gerek ama inşallah seherden oyana. Gerek çıkardım sözü herden oyana. Ey adama kalır hatireler yadigar. Semed eminim mende bir de şekli var. Kavayka köyne ile putulu keşalı var. Takıp elle telefonda kemerden oyana. Takıp elle telefonda kemerden oyana. Süzele çıkmamışsın şehirden oyana. Haberlere bak cinan sabah diyor. Haberlere bak cinan sabah diyor. Elşad karona dur melma diyor. Yanında oturup dur ediyat diyor. Tuttu vırım getir cigerden uyana. Tuttu vırım getir cigerden uyana. Süzele çıkmamışsın şehirden uyana. Gereği çıkardım sözü herden uyana. Bayramda karonadı çok ihtimal. Ona göre meydanda oldu bu hal bahal. Meslehetim budur sana maska sal. Koyma yine geçsin içerden uyana. Koyma yine geçsin içerden uyana. Sözlere çıkmamışsın şehirden uyana. Gereği çıkardım sözü herden uyana. Kişiye kulluk eləmək arvad işi ola. Kişiye kulluk eləmək arvad işi ola. Kişi də əməl eləyər nə vərd işi ola. Kişi də əməl eləyər nə vərd işi ola. Kişini görmüşük ki evdə kişi.
keçə ərdən o yana. Vay o günə arvat keçə ərdən o yana. Sizlərə çıxmamısınız şəhərdən o yana. Gədik çıxardım sizi hərdən o yana. Ay dəqiqədə telefonla doktora çıxma. Cavabların yaxşı gələr darıxma. Şəkər xəstəsi sən ürəyimi sıxma. Ən pisi xərçəngdir şəkərdən o yana. Ən pisi xərçəngdir şəkərdən o yana. Sizlərə çıxmamısınız şəhərdən o yana. Gələk çıxardım sizi hərdən o yana. Ey şad bir insanla çörəyi bölməyib. Ey şad bir insanla çörəyi bölməyib. Tərlanda bir nəfərə xeyir verməyib. Ay bunlardan dayısı xeyir görməyib. Mən axı nə gözləyim zərərdən o yana. Mən axı nə gözləyim zərərdən o yana. Siz hələ çıxmamısınız şəhərdən o yana. Gəlib çıxardım sözü hərdən o yana. Bunlar deyil tərlana ən yaxın dost. Nə qədə ola yan yana ən yaxın dost. Atana dur insana ən yaxın dost. Hamı yalandı bu iki nəfərdən o yana. Hamı yalandı bu iki nəfərdən o yana. Siz hələ çıxmamısınız şəhərdən o yana. Gəlib çıxardım sizi hərdən o yana. Olmadı nazar keşəyi bütün sən üçün. Fırma kindən beş beşəyi bütün sən üçün. Başlı sanayi qərdəşəyi bütün sən üçün. Mələdə boylanma cəfərdən o yana. Mələdə boylanma cəfərdən o yana. Siz hələ çıxmamışsınız şəhərdən o yana. Gəlib çıxardım sizi hərdən o yana. Bizi bu cahan mülkü sıxır dar gəlir. Yarəmə dərman götürən yar gəlir. Eşidə söz inşallah xilaskar gəlir. Yatmış imamuz bu xəbərdən o yana. Yatmış imamuz bu xəbərdən o yana. Siz hələ çıxmamışsınız şəhərdən o yana. Bizim üstümüzə saçan bax. Düşman atıb tanklarını qaçan bax. Bizim göydə iti qovanlar uçan bax. Birini qaçırtmırdı nəzərdən o yana. Birini qaçırtmırdı nəzərdən o yana. Siz hələ çıxmamısınız şəhərdən o yana. Gəlib çıxardım sizi hərdən o yana. Ta ki yaşlılarımız da cavan kimi. Yaşlılarımız da cavan kimi. Olmamışıq ömrü boyundan kimi. Onları gördün neynədik İvan kimi. Öz aramızdı Səməd iti qovan kimi. Qovdu qamısını Kəlbəcərdən o yana. Qovdu qamısını Kəlbəcərdən o yana. Siz hələ çıxmamısınız şəhərdən o yana. Gədək çıxardım sizi hərdən o yana. Musun varlığı dünyaya göstərdi əzimkarlığı. Şəhidlərin eşqlə fədakarlığı. Bir addım artıqdı zəfərdən o yana. Bir addım artıqdı zəfərdən o yana. Siz hələ çıxmamısınız şəhərdən o yana. Gəlib çıxardım sizi hərdən o yana. Gəlib çıxardım sizi hərdən o yana. Deməli, əvvəldə də ondan danışdım ki, sizin özünüzə məxsus geyim tərziniz var. Siz necə qərara gəldiniz ki, məhz bu geyim tərzində başlayasınız? Yəqin ki, bunun bir müəyyən tarixçəsi var. Kənddə böyümüşük də, biz də indi, biz elə, nə bilim, kənddə, əmilərdə, dayılarda, babalarda, atalarda, yəni görmüşük bunları. Bizə uyğundur da. Amma bu dəbə artıq yavaş-yavaş tarixə qovuşmaq üzrədir. Qoymarıq qovuşsun, qoymarıq. Niyə bu baş verdi? Axı, çox gözəldir hər zonanın özü. Müəyyən bir geyim tərzi. Kənd yerlərində qalıb, bizdə şəhər məşdağada hələ. Mən Kubinkada görmürəm, amma arada yadıma şəhərdə açıb şəkillərdə baxıram. Köynə şəkillərdə, çoğunluq şəkillərdə. Yaxşı, belə bir əks sual verim də bu da. Hansısa bir çox müasir görünən, saçı rəngli, bir bandanalı bir gənc gəlib meyxana deyə bilər. İndi baxım, xaricdə, Amerikada necə gezirlər o cürə. Yəni, o gezmək istəyirsə gərək getsin xaricdə. Hədə rətin rət paltarı vardı. Bana rət götürsün, məsələ, taxsın qalsdı ki. Pəncəyədə qoysun mənə papağın başıma. Başına, məsələ, gəlsin, deyansın, başlasın da, nəmin, ingiliscə danışır da, indi özü için, mən başa düşmürəm, bilmirəm.
Hə, məsəl üçün danışsın orada, rap düşsün. O kimdə maraq yaratacaq? Hə, misal Nağılbaz var idi elə. Nəyə inanasan, kimi qanasan, xəyali bir oda, niyə yanasan? Anar Nağılbaz. Hə, Allah rəhmət eləsin. İndi... Rəhmət eləsin, elə normal. Hüseyin dəyə maşallah olsun. Yəni, hər şeyin özün paltalları var. Hər şeyin özün qeymi var, tərzi var, dəbi var. Yəni, bir mənalı yanaşılmır, hə, Elşad bu. Bu məsələlərə bir mənalı yanaşır. Hansı o saxcılat saraldıb gəlməyə xanım, nə bilim, mintik baxımda görə. Mən şəxsən qarşıma çıxmıyor. Kimin rəis istəsə. Yəni, belə bir şey olsa nə baş verər? Mən 20 ilə yaxındır meyxananın, yəni harada meydan olub, orada olmuşuq da. Mən heç vaxt qarşıma çıxmıyor. Çıxsa da, şəxsən ya özüm uzaqlaşaram orada, ya da ki, orada ixtiyar sahibi olsam, ixtiyar sahibi olsam o adamı uzaqlaşdıraram. Bizsə həmin insanlar heç vaxt meyxan abu havasında böyümür axı. Heç vaxt köhnə Bakı abu havasında böyümür. Meyxanı deyən həmişə gələndə görürsən ki, hələ meyxanı deyən tərzində gəlir. Çünki baxıb belə böyüklərdən bu belə qayda görüb. Hə, yəni ki, sabah mən inanmıram ki, açansa belə bir saçın həlik dursun gəlsin meyxanı. Əslində standartlığı qarşıyam. O vaxt cinslə meyxana demədilər ki, məsələn. Kimsə cinslə çıxıb görmüşdünüz toyda. Elçin, Məşədi baba. Yox, gəldi, çıxdı, yenilik yox. Şəhidəm ki, 20 ildən sonra olacaq qırmızı başlar. Mən qırmızı saçları xətrinə dəyirsən, mənim də saçım qırmızı olur, mənim də saçım rəngli dəyir. Üzr istəyirəm, bir dənə keçmişdə o şeyi görməmişiksə, gələcək nəsə də rəva bilməli ki, belə günün, belə köçünün. Biz deyək ki, biz qədimliyi təqdim edirik də, biz bunu saxlayırıq. Nəmin, yəni ki, 20 ildən sonra... Həm də müasirdir, yəni ki, biz deyək ki, bu şapka varsa başımızda elə hara getdiyi bu şapka ilə gəsiririk, o elə deyək. Yəni ki, geri gəldi, müasirdir gidə bilirik, necə lazımdır, şükür Allaha giyinirik də. Bu indi bir köhnə Bakılı forması kimi ki, bugün çıxmışıq bura, ümumiyyətlə, konsertdə də olanda, yəni toy tədbiri də olanda görürsən ki, bir qrup şəklində gələndə belə. Ancaq o demək deyir ki, biz elə pastiyanlı belənçini gözürdük. Yəni biz də müasir insanlara şükür Allaha ki, yəni müasirliyi də hər barədə də yəni ki, yaxşı cəhətlərini bilirik də, bacarırıq da. Yəni ki, ümumiyyətlə meyxanada da bu günlər məsəl üçün görürsən ki, meyxana özü də müasirləşib. Bakı meyxanasının o keyfiyyəti tamam başqadır da. İndi məsələn 30 heycada meyxana deyirlər, 60 heycada meyxana deyirlər. Ən uzağı 15 heycada idi. 16 heycada. Amma necə gözəl səslənirdi. Necə maraqlı olurdu. Mən bir növ belə deyim də, yəni o dəbi özümdə görmürəm. Bu heç lap mən meyxana deyən olmayım. Mən hər hansı bir dövlət içində işləyirəm məsəl üçün. Hə də mən özümdə görmürəm məsəl üçün. Mən qoqaşmaz təsəvvür elə saçım burdan çıxım sepinlə zadla. Köhnə toylarda, köhnə meyxanalarda da. Məsəl üçün, hə, məsəl üçün kənd yerində bir görsəm, məsəl üçün şəhərdən gələn bir meyxana deyən qalıcılıqla gəlirdi, biraz söz atırdılar, sataşırdılar, yəni. Bayram, bəs sən qabağına belə bir alternativ kənd çıxsa, onunla meyxana deyərsən. Niyə demirəm? Ya saçı rəngli, belə piercingli, nə bilim. Hə, o başdan ayaq mövzudur, asandır məsəl üçün onun meyxana. Deyərsən. Ya bu insanlara qarşı sizin aranızda da misalda bu bacarırsa meyxananı, əgər bacarırsa. Hə, yəni. Hə, niyə demirəm? Tərz elə ki bacarır və o qədər belə yəni indi o üzdə də onun əyibi, belə deyək də. Əyib sayılır. Niyə əyib sayılır? Meyxana deyəsən əyibdir əlbəttə ki. Amma yani, mən deyirəm ki 20 ildən sonra olacaq. Olacaq. Hə, mütləq. Standart. Dəbə qarşıyam. Yenilik eləmək lazımdır. Onda yekunda belə başa düşdüm ki, əgər söhbət geyim dəbindən gedirsə, Bayram bu yeniliyi qəbul edir. Siz ümumiyyətlə yox, özünüz yox. Elə mən Bayramın sözünü dəstək. Mən onu demək qəbul edirəm. Qəbul edirəm. Yəni söhbət edirəm. Yəni olacaq da, yəni yox, söhbət qəbul edib, qəbul eləməkdən gedmir. Mən özümdə görmürəm onu. Hə, mən özümdə görmürəm də. Mən nə bilim, mən bəlkə 20 ildən sonra indi Allahımın balasını sağlasın. Bəlkə mənim uşağım burdan çat saxlayacaq. Hə, misal. Hə də müasir dəbdir də, müasir zaman. Amma mənim özümə gələndə, mən bu ilə meyxana deyirəm, qədim yanalığı təqdim edirəmsə, mən bu ilə, mən başqa cür necə eləyə bilərəm? Meyxanası qardaşımız var ki, üzülsün təhlən bağışda. Bizim əzizimizdir, qardaşımızdır, Pünhan var əzim. Bu yaxınlarda kitab çıxardı. Bizim fəxrimizdir, bütün meyxana aləminin fəxridir. Nəyin kitab? Allah vüqara da rəhmət eləsin, Allah ayına da rəhmət eləsin. Bunlar bizim, yəni, bunların bir addımı, bizim hamımızın addımıdır. Ümumiyyətlə, Azərbaycanda məncə də meyxanadan oynar elə bir sənət yoxdur ki, bu boyda kütləsi olsun. Yox, əlbəttə ki. Həmişə də çoxluğu söz atmağa çalışırlar. Bəyənməməyə çalışırlar, o da ki, düzdür. Amma sağ zamanla bunu qəbullanırlar. Əcəb o söz atanlar var ha, girib komment yazırlar, məsəl üçün rəy yazırlar da şeydə. İnancına ki, səhər hələ öz məclislərini, öz tədbirlərini çağırırlar. Çağırırlar, çağırırlar, bəli. Uşaqlar, meyxana haqqında söhbətlər həmişə çox şirin olur, amma burada bir qısa bir aramız var. Ona ayrılaq, sonra qayıdıb söhbətimizə davam edəcəyik.
İstəyərdim ki bir meyxanaya keçid eləyə, hə Emin? Keçid eləyə meyxanaya. Siz mənə meydanda tekan vermədiniz, siz mənə meydanda tekan vermədiniz. Qafiyə tutsaydım aman vermədiniz, qafiyə tutsaydım aman vermədiniz. Siz mənə meydanda tekan vermədiniz, qafiyə tutsaydım aman vermədiniz, qafiyə tutsaydım aman vermədiniz. Yer altı iş var, işe gez gelmişem. Bağışlayın teknişe gez gelmişem. Sizi göremem verilişe gez gelmişem. Seher oyatmadız beni bam vermediz. Seher oyatmadız beni bam vermediz. Kafiye meydanda tekan vermediz. Kafiye tutsaydım aman vermediz. Ne onda var merifet ne de sende. Yolumuz düşmeyip höl sana kende. Hiç utanmadız içeri girende. Salam gözlü yirdi fidan vermediz. Salam gözlü yirdi fidan vermediz. Siz bana meydanda tekan vermediz. Kafiye tutsaydım aman vermediz. Kafiye tutsaydım aman vermediz. Tamaşaçılarımızla istiqanlısız. Böyle bakanda edebli erkanlısız. Hüysan demişken nece hüysanlısız. Toy elədiz özanda soğan vermediz. Toy elədiz özanda soğan vermediz. Siz bize meydanda tekan vermediz. Kafiye tutsaydım aman vermediz. Bakılı deyirdim buna üzgün idi. Gör Hacı Elşad heç bu düzgün idi. İyunun biri Bakılılar gün idi. Heç bir defa dar kefılan vermediz. Heç bir defa dar kefılan vermediz. Siz bana meydanda tekan vermediz. Kafiye tutsaydım aman vermediz. Salamı verdim utancaq utancaq. Vurur Amerik bizim qənədine sancaq. Kesib damardan yere tökdü zancaq. Gedi bir de xəstəyə qan vermediz. Gedi bir de xəstəyə qan vermediz. Kafiye tutsaydım aman vermediz. Çok şairle oturmuşam yan yana. Doğuda meydan olup girip meydana. Eli şairle demişem meyxana. Süzmənə qərdəş həyəcan vermədiz. Süzmənə qərdəş həyəcan vermədiz. Kafiye tutsaydım aman vermədiz. Kafiye tutsaydım aman vermədiz. Şərit o da gün sözsüzə məxsus olsun. Səs müzün ahəngi ələxsus olsun. Səs müzün ahəngi ələxsus olsun. Gözəldi səs müz ama əfsus olsun. Bir dəfə o səs müzünlə azam vermədiz. Bir dəfə o səs müzünlə azam vermədiz. Tutsaydım aman vermediz. Siz mənə meydanda tekan vermediz. Fərqi nedir meyxanaya bədiyə? Əsus odur ki saxla gindən səviyyə. Əsus odur ki saxla gindən səviyyə. Mən sənə verəcəydim atam hədiyyə. Prosta ad gününü nişan vermediz. Prosta ad gününü nişan vermediz. Kafiye tutsaydım aman vermediz. Siz mənə meydanda tekan vermediz. Çox sağ olun görmüşəm. Göstərirsiz millətə səni etmizi. Bugün ama keçəcəm sizin qiymətinizi. Məlimə yaxşı imtihan vermədiniz. Məlimə yaxşı imtihan vermədiniz. Siz mənə fayteşkə təkan vermədiniz. Qafiyə tutsaydım aman vermədiniz. Məni görüb dilimiz tutuldu noldi. Bu elə qafiyədir sözləri boldi. Həzi bu yaxınlarda populyar oldu. Yanmadız hiç bizdə duman vermədiniz. Yanmadız hiç bizdə duman vermədiniz. Kafiye tutsaydım aman vermədiniz. Siz mənə meydanda təkan vermədiniz. Yadıma gəlir bir dəfə salam kəlamsız. Gedi qonağımız ol dediz aramsız. Siz axı necə qonaq pərver adamsız. Çay istədim bir istəkan vermədiniz. Çay istədim bir istəkan vermədiniz. Kafiye tutsaydım aman vermediz. Siz mənə meydanda çayımı istedi gün sayda verərdim. Mən də budur elə qayda verərdim. Çay istedin atam çay da verərdim. Qeynəmək nə vaxtı zaman vermediz. Qeynəmək nə vaxtı zaman vermediz. Kafiye tutsaydım aman vermediz. Ay yalan demə həyətdə çay da içdik. Dava dalaş salıb otretə keçdik. Biz sözü səhvən bələdiyə seçdik. Lampanı verdiniz, cərəyan vermədiniz. Lampanı verdiniz, cərəyan vermədiniz. Siz mənə meydanda aman vermədiniz. Kafiye tutsaydım aman vermədiniz.
sarmamı susuz. Yarar kan yanda sarmamı susuz. Konşu kimi de xeyre yaramamı susuz. Toy elədi övladına kazan vermedi. Toy elədi övladına kazan vermedi. Süz mənə meydanda təkan vermedi. Qafiyyə tutsaydım aman vermedi. Sizlerden şikayet eliyir. Çünkü bugünkü verilişe can vermediz. Siz bugünkü verilişe can vermediz. Afiye tuttuğundan aman vermediz. Ben size vereceğim atam amanı. Düzeltmişi bu yerde imtihanı. Sakla giden zamanı gelir zamanı. Zamanı geldi çattı zaman vermediz. Zamanı geldi çattı zaman vermediz. Afiye tutsaydım aman vermediz. Qumar nədir? Qapıda qalıbdır gözüm. Gəlib ad günümdə Quran vermədiz. Gəlib ad günümdə Quran vermədiz. Mənə meydanda təkan vermədiz. Hər yer altı verilişlə qonaq gəlmişsiz. Alnı açıqsız, üzü ağ gəlmişsiz. Səmihdan on dağa qabaq gəlmədiz. Səmihdan on dağa qabaq gəlmişsiz. Nöş konum atmadız, məkan vermədiz. Nöş konum atmadız, məkan vermədiz. Bu gecə oturmuşuq üzbəüz. Meyxana dəryaldı kəmləri yük biz. Mənlə üzüb sahilə yan vermədiz. Mənlə üzüb sahilə yan oturdu kəm yan yana. Gəli gəli yek söhbəti dərdəş yana. 15 ildir deyirsiz ki meyxana. Nə vergi verdiz nə plan vermədiz. Nə vergi verdiz nə plan vermədiz. Mənə şair otam vermədiz. Şair otam izlə gəlibdir bura. Şair odur izlə gəlibdir bura. Bu iki nəfər sözlə gəlibdir bura. Səməd hazı üzlə gəlibdir bura. Keçən səfərdən qadağan vermədi. Keçən səfərdən qadağan vermədi. Siz mənə meydanda təkan vermədi. Qafiyyə tutsaydım aman vermədi. Hüseyin Əlbəki istəkandı. Alqı gedənlər sənətə təkandı. Bilirsiz ki ilahi la məkandı. Siz ona qəlb üzlə məkan siz ona qəlbimizdə məkan vermədiniz. Qafiyyə tutsaydım aman vermədiniz. Qafiyyə tutsaydım aman vermədiniz. Deməli, uşaqlar, Azərbaycanda daha çox bu tərs Aydın, Çik, Oktay və Eyyubdan sonra çox məşhurlaşdı. Bəs siz özünüzü daha çox buna mənsub sayırsınız, yoxsa daha meyxanaya yaxınsınız? Şanson, yoxsa meyxana? Adlarını çəkdiyi biləviz. Allah Aydın çıxa can sağlığı versin. Dostumuzdur, böyüyümüzdür, axsaqqalımızdır. Allah Eyyub əmin canı sağ eləsin, axsaqqalımız, böyüləyimizdir. Onlardan da görüb götürmüşük. Bir növ belə deyim də, yəni bunu biraz orada dartıb, oradan da şirinliyi götürürük. Yəni demək olmaz ki, tam o deyil. Yox, orada dartıb biraz, elə bir oradan da şirinliyi götürürük. Də gözəllik orada varsa, ondan da biraz qatırsan. Maşallah yeməyin içinə hər şeyi qatırsan, ortaya çıxardırsan. Bir də gəlsən ki, mömə getirib ki, bala göğərtisi qalıb. Göğərtini də qatırsan içində ki, daha da dadlı olsun. Da, ona görə qabələnsin. Yekunda siz öz tərzinizi yaratmışsan. Demək olar, amma bir şey də vurğulayım ki, ağlıma gəlməzdi ki, hətta bizdən qabaqlar, bizim atalarımız, əmilərimiz, dayılarımızın həvəslə qulaq astığı Aydın Çik, Aydın əmi bir gün məni ilə, məsəl üçün, səhnə paylaşar. Mən ona minnətdaram, çox sağ olun bildirirəm. Efir vasitəsilə necə ki, o məni qeyd edir, mən də ona adını qeyd edirəm ki, çox sağ olsun, mənə çox dəstək olub. 3 dəfə onunla mahnı oxumuşuq bir yerdə, yəni 3 ayrı-ayrı, amma hamısı da Bakı mövzusu olub. Bizi Bakıdan ayırmıyım, yaşaya bilmərik Bakısın. Bu ayrılıq dərdini biz, daşıya bilmərik Bakısın. Çox uğurlu alınıb, çox sağ olsun ki, mən, yəni bir növ təkan oldu mənə. Siz müğənnilərə yazıb söz verirsiniz, bəli, hə? Söz musiqisi bir dənə olan mənim mahnım var. Məsələn, bir xanım oxuyum, Nigar Kamal. Bir Fədai xanım da var, Fədai Laçın.
İnşallah yaxınlarda işimiz görəcək. Bir də ki, buradan da yenə salamlayıram. Sadıq Mustafayev, Ceyhun Bakinski, Nazim Fayton bildiyimiz bunlar. Bunlarla inşallah bir proyektimiz var. İnşallah bir yaxşı bir şey olmalıdır. İnşallah tez deyirsən. Bakının olmazsa olmazı meyxanadır, bunu bilirik. Amma müəyyən qədər o söz söhbət gəzir kəndlərdə bilirəm ki, şəhərdən meyxanaçı çıxmaz, meyxanaçı kənddən çıxar. Qədim kökü, tarixi gəlir, çıxır ki, Maştağada, yəni ki, ən, məsəl üçün, baxırlar meyxana deyənlərə, ən köklüsü gəlir Maştağaya, yəni ki, belə deyim var ki, Maştağada icad olub. Bu ləhcəyə çox ləzzət eləyir, ona görə yəni ki, belə deyirlər ki, yoxsa nə üçün şəhərdə də meyxana deyənlər var, rayonlarda da var, gözəl meyxana deyənlər, gözəl istedadlı meyxana deyənlər var. Sadəcə indi onlar ki, biraz şirinlik bu ləhcədə biraz daha gözə çarpandır, daha ləzzətlidir. Necə məsəl üçün Lətifə Şəki ləhcəsində daha gözəl alınır. Bu meyxana da Bakı ləhcəsində, Bakının kəndlərinin ləhcəsində mənə bilirəm ki, daha gözəl alınır. Yeni çıxan zamanlar biraz bəziləri elə var ki, itirmək istəyirlər, bu qədimliyi ortadan götürmək istəyirlər. Biz də elə bu yolla biraz qədimliyi saxlaya-saxlaya həm meyxananı təqdim edirik, həm söz təqdim edirik. Mahnılarda müəyyən bir həsrət hissi olunur. Sizdə hardan deyə bu nostalgiya sevgisi? Xalq üçün deyirik, daha çox yaxınlıq, yəqin ondan olar. Həm də indiki... Üzr istəyirəm, indiki cavanlar məsəl üçün tramvay görməyib, trolleybus görməyib. Zaman necə biz də cavanıq, bizim yaşımız ona yəni çatır ki, biz imkan verir ki, biz onu görmüşük. Biz kənddə elektrik... Uşaqlar idi, biz görürdük. Görürdük də, tramvay idi, trolleybus var idi. Məsəl üçün gedirdik, iplə dartırdıq qulaqlarını ki, bizə deyirdi, qulaq deyirdi. Fütü yansın bilir. Və elektrik qəmiymişik. Bunlar indikiləri danışırıq, yuxu kimi gəlsin. Görsən də, deyin ki, bizim uşaqlara, cavanlara. Ona görə həm də bunları qeyd elədiyicə bir növ ötən bizdən qabaqki nəslin də yaddaşına düşür. Haradasa keçmişi xatırlayır, haradasa bir xoş xatırlərini yada salır deyənə. O da bizim üçün böyük bir uğurdur ki, kiminsə... Bakı kənddən, məsəl üçün, fırlanan qatarlar vardı, elektriçka, elektriçka deyirdik də biz. Məsəl üçün, vardı Suraxan Mərdəkan, Kalçavoy fırlanırdı, vardı Savunçı Mərdəkan, o yandan fırlanırdı. Minirdi, məsəl üçün, buradan geridir, gərdir, düşürdür, razında. Belə şeylərdən həzz almış, o da bulağa görmüşük, xatırı olaraq bizdə qalıb, məsəl üçün, bu günləri onu dilə gətirməsi mümkün deyil. Uşaqlıq oyunlarımız da fərqli olur. Məsələn üçün çilədə oynamışıq, naqqulə oynamışıq. Sonra... 70 şey deysən hə? 70 şey, ip attı. Aşıq deysən, deyir aşıq nədir? Çərpənən güzəldirdik. Anadolu Allah qatlar. Biz indi o şeyləri planşet əvəz eləyib. Çərpənən güzəldirdik, gedərdik, taxta topardıq, kağız, kliz, xəmirlə, zonla güzəldirdik. Bunlar indi yoxdur. İndi qeyd eləyəndə azıca köynə nəsini yadlaşır. Bütün bu texnologiyanın inkişaf elədiyi bir dövrdə, bu qədər irəli getdiyimiz bir dövrdə sizə çətin deyil bu nostaljini yaşatmaq? Bizə çətin deyil, çünki biz danışdıqca yorulmuruq. Danışdıqca yorulmuruq. Bir sözün, biz görmüşük yaxı onu. Mən bu günlə danışıram, cavan deyən, mənə baxır, deyir, bu tez bazar qutarsaydı söhbətim, mən planşetdə bir filan oyun var, onu yükləyib oynayardım. Mən ona danışdıqca yorulmuruq. O bəlkə də yorulur, mən qulaq asmaydı. Allah onu da saxlasın. Olub yəni belə şeylər də başımıza gəlir. Heyf insanlar, düz deyə mən özüm də məsələsin, biri görürsən ki, bir saniyəlik bir dənə girirsən, hansısa bir sosial şəbəkəyə bir daha girirsən ki, 3 saat vaxtın istidir burada. Valla, Allah Hacı Kərimə şəfa versin. Amin, amin. Onun evladı Kamil dostumuz, onu da salamlayıram burada. O telefonla oynayanda bir şəhəm, Allah Hacı Kərim buyurdu, onda ki, dedi, oğlum, orada axtardığım var, ha, real həyatda var, yəni ehtiyac yoxdur, girirsən, orada axtarsan. Həqiqətən də əlidir, otururuq 4 nəfər dostumuz çayxanada, məsəl üçün. Girmişik, hərəmiz öz dostumuzla yazışırıq, yəni bunlar da dostlarımızdır ya. Yəni gəlmişik bir-birini görməyə, hərəmiz girmişik bir, nə bilmək, indi olur ya, söz yox, hamı dostumuz çoxdur. Girirəm, məsəl üçün, mən Balaliyə yazıram, məsəl üçün, bu qardaş girir, Həcəy Şadə yazır, bunu. Ancaq halbuki onu bir saatdan sonra da yazmaq olardı, oturduq 4 nəfər. 3 saat oturduq çayçıda, 10 dəqiqə söhbət eləyə bildik, ay eləyə bilmədik, ya o telefona girdi, ya mən girdim. Padaloq da bir dənə şərait yarandı ki, bir də söhbət eləyik, onda da şəkil çəkdi, yaddı günü Instagrama soldu, baxır ki, baxış sənədir. Valla, biz çox uzaqlaşdırıq. Mən dostlarım, sağ olun. Məncə bu pandemiyama bizə izah elədi ki, əslində canlı ünsiyyət. Canlı daha gözəldir. Çünki hamımız o qədər acıq ki, bu canlı ünsiyyətə ardı satırmaq, canlı musiqiyə. Hə, dağılmışıq. Deyərdim ki, biraz da bizi saldıya Instagrama. Oturmuşuq evdə, çıxa bilmədik. Biraz da bağlandıq hələ bir. Deyərdim,
meyxana ilə bitirək. Son olaraq izləyiciyə nə demək istəyərdiniz burdan? Hansısa bir bəlkə bir mesaj var ötürmək istədiyiniz? Allah bütün xalqımızı var eləsin. Yaşlılarımız baxırlar bizə, analarımız baxırlar, böyləyimiz, axsaqqallarımız baxırlar. Allah onları bizə çox görmüşsün. Kiçiklərimizin də gözlərindən öpürük. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Arzu diləklər şəhərim sən məni, bir baş ürəklər şəhərim sən məni. Arzu diləklər şəhərim sən məni, bir baş ürəklər şəhərim sən məni. Küləklər şəhərim sən mənim, Mavi Xəzər xan sarayın xan Bakı. Ey qəlbi küləklər şəhərim sən mənim, Mavi Xəzər xan sarayın xan Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Əskərlərini qorusun uca Allah, Olara baxanlar deyir bərək Allah. Əskərlərini qorusun uza Allah, Olara baxanlar deyir bərək Allah. Qarabağı azad etdik inşallah, Marşurud açarıq zəngilan Bakı. Qarabağı azad etdik inşallah, Marşurud açarıq zəngilan Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Qarabağ Azərbaycan əmir demişdi, bir neçə hikmətli fikir demişdi. Qarabağ Azərbaycan əmir demişdi, Neçə hikmətli fikir demişdi, Şuşanın alınmağına nəzir demişdi. Elə o da hər gün verir ehsan Bakı. Şuşanın alınmağına nəzir demişdi, Elə o da hər gün verir ehsan Bakı. Ey Bakı, can Bakı, Bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, Bir də canım var sənə qurban Bakı. Mən Bakıda ölmüşəm öz dövrümü, Burada tapmışam səfamı çövrümü. Mən Bakıda sürmüşəm öz dövrümü, Burada görmüşəm səfamı çövrümü. Bir arzumdur ki bu ömrümü Yaşayım ağuşumda firavan Bakı. İndi bir arzumdur bütün ömrümü Yaşayım ağuşumda firavan Bakı. Ey Bakı, can Bakı, Bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, Bir də canım var sənə qurban Bakı. Olmasa da azar keşin sesinə Oynadılar qazanmaq həvəsinə Olmasa da azar keşin sesinə Oynadılar qazanmaq həvəsinə Təbrik edək efir vasitəsinə Çempiyondu nefçi flagman Bakı. Təbrik edək bir vasitəsinə Çempiyondu nefçi flagman Bakı. Ey Bakı, can Bakı, Bir də canım var sənə qurban Bakı.
Bakı, ey Bakı, can Bakı. Bir de canım var sənə qurban Bakı. Göz keçib aydın bizə şeiriyyatdan, bu qarda danışardı ilahiyyatdan. Ders keçib aydın bizə şeiriyyatdan, yuqarda danışardı ilahiyyatdan. Mahir ələmdarı çıxardma yatdan, hələ yetirib xeyli qəzəl xan Bakı. Mahir ələmdarı çıxardma yatdan, hələ yetirib xeyli qəzəl xan Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Deyir nəvəsinə bir milyoner nənə, can nənə qurban nənə diqnə mənə. Deyir nəvəsinə bir milyoner nənə, can nənə qurban mənə diqnə mənə. Sabah nənə bir çağ maşın alsın sənə, seriyan ömründəki 90 Bakı. Sabah bir çağ maşın alsın sənə, seriyan ömründəki 90 Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Sən necə idin, özürdə qaldın, daşın üstə daş qoyuldu, ucaldın. Sən necə idin, elə duraldın, daşın üstə daş qoyuldu, ucaldın. Qocaldın, özündə qocaldın. Can bu nə gündür, nə güzaran Bakı. Hey, məni də qocaldın, özündə qocaldın. Can bu nə gündür, nə güzaran Bakı. Can Bakı, ey Bakı, can Bakı, bir də canım var sənə qurban Bakı. Hey, ey Bakı, can Bakı, canım var sənə qurban Bakı. Ey Bakı, can Bakı, sevgili ve hürmetler, yer altındaydık. Gecemiz hayırlı kalsın millet.